Sayğacları mənzilin daxilində yerləşən abonentlər evdə olmadıqda və su təchizatı müəssisəsinin nümayəndəsi sayğaca baxış keçirə bilmədikdə faktiki işlətdiklərindən çox və ya az su sərfiyyatı yazılmış bildirişlər alırlar. Belə olduğu halda vətəndaşla su idarəsinin işçiləri arasında fikir ayrılıqları yaranır. Bəs əslində nə baş verir? Belə hallarla qarşılaşan abonentlər nə etməlidir? RTV xəbər verir ki, Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi Azərsu Açıq Səhmdar Cəmiyyətinin İctimai Əlaqələr Şöbəsinin rəisi Anar Cəbrayılı Modernaza açıqlamasında qeyd edib ki, Nazirlər Kabinetinin təsdiqlədiyi sudan istifadə qaydalarının tələblərinə əsasən mexaniki su sayğacları mənzilin daxilində yerləşən abonentlərə vətəndaş evdə olmadıqda müəyyən səbəblərdən qapı açılmadıqda orta aylıq sərfiyyata uyğun hesabat aparılır. Orta aylıq sərfiyyat son 12 ayda istifadə olunmuş su həcminə əsasən müəyyən olunur və buna uyğun olaraq faktura təqdim olunur. Növbəti ay həmin ünvanda faktiki sayğac göstəricisi oxunduqda insan amili olmadan informasiya sistemləri üzərindən proqramsal qaydada dürüstləşmə aparılır. Əgər siz bir ay ərzində 10 kubmetr su işlətmisinizsə və orta aylıq sərfiyyat 15 kubmetrdirsə, deməli 5 kubmetr artıq sərfiyyat hesablanıb. Belə olduqda növbəti ayda mənzildə 15 kubmetr su istifadə olunubsa, fakturada bu həcm avtomatik olaraq 10 kubmetr göstərilir. Başqa sözlə, ötən ay artıq hesablanmış 5 kubmetr sərfiyyat bu ay istifadə olunmuş sərfiyyatdan çıxılmaqla dürüstləşmə aparılır. İş saatlarında evdə olmayan abonentlər real sərfiyyata uyğun bildiriş əldə eləmək istəyirlərsə, əhali qrupu üzrə istehlakçıların sayğac göstəricilərini təqdim eləməsi və hesab fakturasının formalaşdırılması elektron xidmətindən istifadə edə bilərlər.